Ay cemaat! Pis adama hiç ne olmalı, klinikası sizin kulluğunuzda, gelin görey ha! Gelin görey! Gelin görey! Pay at onları sen! 2 günde burada diyanmışam, bir tane hay veren de yoktu. Şiirin hamsi şiirinin uzbatındandı. Dedi ki bu dırıngileti alak bu traktörü. Seyyar klinikeyle şey rayonlara. Geldi gülüştük kaldık burada. Ben neyle bu dırıngileti? Gül kimi 5-3 maaşla bu hasteden sökürem organın o etkirem. Ondan sökürem bu etkirem ki 5-3 maaş hayırımız olsun. 2 maaşla ben kazanım. Öyle benim kazandıklarım hamsi var bu yollardadır. Yani görüm kimdi bu gel. 5-3 maaş hayırım olar. İstemir de istemir. Alım, salam. Kılman doktor ameliyattadır. Ben onun metsestrasıyım. Biraz gözlüyüm. Siz nöbete 14. söz. Siz nöbete 56. söz. Bir yer bulalım dünyadan uzak. Bir çol bulalım metrodan uzak. Dünyadan siz nöbete 2. söz. Bir yer bulalım dünyadan uzak. Bir yer bulalım metrodan uzak. Alabuy. Siz nöbete 1.siz cevap verin Kılman doktora. Alo selam aleyküm hanım. Üzür istirem sözle danışan Angola Tıp Üniversitesi'nin en önde şalvarın partiyanda Otken'de Ağzua Sarı Sapkoy Fakültesini kırmızı rütbeyle bitirmiş uzman Kılman Hoca Üzgü İsfetti. Değerli kardeş buyurun üzgü istedim. Biraz telefonum harapdı, arva sesi çıkır mənkinden. Ne olur kardeş harun ağrıyır. Ne xəstəsi sən? Nura Suri'nin xəstəsi sən? Ay kardeş, ben özüm de sen kimi Nura Suri'nin xəstəsiyim. El az bilsem elə özümü eləyirəm de. İnteres adam değilsen öyle seni. Bir de her baştadan beni yığmur da. Vaktim yok da, vaktim yoktu kardeş. Yazdık anda yazdık. Yazdık. Nenem demişken. Yazdık. Tabi dolardan. Kılı! Hele gelsin. Bir tane ona bak. Bundan sonra bu zıplara mıyla geleceğim. Neyine? Mıyla, arabayla. Buna bak. Şimdi bu. O. Hadi. Ben demedim ki gidip maşın alacağım. Daha bu traktörle gezmeyeceğim. Maşınla gidip geleceğim. Ama seher tezden gittim aldım da. Bir tane viris düşmüştü viris. Yoktu virisler de. Ama yolda gelen de. 200 sefer bana yakınlaştı ki bu maşını bize verebilirsen. Çunağı çekeyim maşını. Günü 50 mahtan patladı. Buyur. Ben de verdim. Ve ne oldu? Ara hiç maşını çektiler. Daha akıdan maşını patlattılar da. Patlattılar gitti maşını. Maşın partladı. Partladı. 50 martla göre. Neyim ala mən fikirləşdim günə. Bunlar nəmi? Ay ato. Mən deyirəm bəxtim yoxdur şirində. Bəxtim yoxdur. Elədir. 2 ay bundan qabaq şirim. Nə dedilər ki? Qubada qəşəy torpaq satırlar. Dedim gəlin bir dənə burada torpaq alım öyüd kimi də özüm üçün. Dedim neçəyə dedi ucuz. Ucuz. Dedim bu bənnəhün ucuz. Nə problem var? Dedi heç bir problemi yadı yoxdur. Sənədləri yadı hamısı üstündədir. Prosta intası 300 ildən bir. Oradan vulkan püskürür. 300. 300. Mən də dedim ki şirin. Mənim qarğa zat. Öyləm ki mən 300 il yaşayam. 50 il, 60 il Allah xeyir etsin. Az yaşayaq, az yaşayaq. Şirin pulun verdim, bugün köçdüm. Sər səri şirin, tezdən altın yarısı. Bir dənə vulkan püskürdü həyətdə. Vulkan püskürdü. Şirin palım, paltarım, öy eşik. Qov məğrəbə hamısı qaldı palçığın altında. Sən canı üçün. Ona görə mənim bəxtim yox. Mən amma sənin yerində olsaydım qılı. Harasa gedib ev alsaydım, o evin altını da bilərdim, üstünü də bilərdim, başa düşdün. Amma maqılı, vulkan yaxşı vulkan olsaydı, panyatqalı vulkan olsaydı, ailə cəmaat yatdığı yerdə rəsk püskürməzdi. Ay şey, belə interesli söhbətlər edirsən, ay ləlün. Bu vulkandır da, dili yox, ağzı yox. Bu səhər-səri gəlsin qapıyı döysün ki, üzr istəyirəm, mən birazdan püskürmək istəyirəm. Yox, yenə də baxma, baxma. Panyatqa yaxşı şeydir, qılı. Ay şey, vulkanda da öyle problem. Problem mən dedi ki, 300 ildən bir püskürür, o da gəldi mənim vaxtıma düşür. Gör, nə deyirəm, sənin neyvə lazım? Aç oranı da sanatoriya. 5-10 mad qatdalı qoy cibbədə, işlət özün üçün də. Yo, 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 mən and içmişim. Bu vulkanla, palçıqla mən müalicə eləməyəcəm. Palçığım quruyur, səfəri xəstəyə oradan çıxaram. Nə yapar vız və 5-3 madımı qazan. Gələ bir dənə bunu. Gör, görən yoxdur, diabr oldu. Diabr, çox da bir siqnal qoy bunda. Tutulmasam gel siqnal qoy, getdi. İş görürük də, neynirik? İşimizə gücümüzə getirik. Yo, yaxşı da bir yaz narahatçılığı var amma. Oğurluq eləm bilir. Qılmana bax, qılmana bax, yetimçə doktor olmadı. Şirində panyatqaya bax, söz yazdı şair olmadı. Biri,
Bu pələtdir. Ver yanına, ver yanına, ver yanına, ver yanına. Diyan, diyan. Ver, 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 ver. Darıxma da, darıxma. Ay, düz qapıya sürdü. Sağ ol, Şirin, sağ ol, Şirin. Şirin, bir deyə maşının qapısını as, mən düşüm. Ay, bu qapıyı bağlı içəndə tez yanır. Keç, keç. Öyyəsin! Öyyəsin! Ay, öyyəsin, uy! Bu nədir la? Cibində daş daşıysan? Baka çıxıymış, Şirin. Bu daşı mən keyfimdən qoymamışam, hiç cibimə. Gecə gözürük vızvabın iti var, qurdu var. Qalanma çıxanda daşla vırırım. Mən ölmüşəm, hələ. Həm də bu, hələ belə daş döyülü bu. Kasıbçılığın daşıdır. Kasıbçılığın. Elmi biraz pul düşsün, atacağım kasıbçılığın daşı. Sən canı darıxmaz. Bir dənə yol ver. Keç sən. Bir dənə yol ver. Yavaş bak, yavaş bak. Git, git. Gel. Beşten, üçten. Ne olar bir. Gel bari. Gel. Ay öyyəsin. Ne oldu daşı? Yok da sen. Öyyəsin. Ne bileyim valla. Qılı, mən bunu yiyeceğim, ölürəm asan. Şirin, lazım deyil. Biraz lelönlüğü saxla, biraz ağzıma ye, dur, yaxşı da öyle xeyin. Sən ölürsən, neçə gündür pulum yoxdur, evə bazarlıq eləmirəm. Səhər neynəmişəm, az qarına bir qap qayçısa yemişəm. Bu dəqiqə içim özümü yandırır, belə deyim, çölüm də özüm yandırır. Ne bileyim valla. Sən ölü yiyeceğim. Yeşil, yiyin, sən ölü yiyeceğim. Yiyin, olsun. Sənə görə mən söz gəlsə ya, məndən incimə. Acam, acam. Mən səni iştaddan çıxadıb tullayacağım sözü. Yaxşı. Baxarsın, baxarsın. Bəh, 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 qılır. Heç nə demirəm, qarnına şiş bas. Çox yaxşı. Qarnına şiş bas. Salam. Ay, salam verin. Hoş gelmişsiniz. Çok sağ olun. Bağışlayın, sizi gözlettim. Abi, İt balalayıp gelmişim. İtin balasını yemeğini verim. Yemeğini. Hanım, siz narahat olmayın. İtin balası özü yemeğini yedi. He he. Geldi, yedi, getdi. Ha, yedi, getdi. Biz hekimlerik. Mən uzman doktor. Bu da benim asistentimdir. Buyurun, değer düzü, yad uzu düğün. Ona uygun resep yazar. Muhalecə edəyəsiniz. Buyurun, nədir xəstəliyiniz? Mənim heç bir xəstəliyim yoxdur ki. Mənim bir dənə xəstəliyim var. Mən dəhşət nərd xəstəsiyəm. Nə xəstəsi? Nərd. Nərd. Özü elə belə oynamıram, interesi oynayıram. Mən bəxtim gətirmir dəşirində. Ay xanım, nərd xəstəsiyən? Müzünlü boboyda məhlədə bir çınar ağacı yoxdur. Sənin yaşıtların, taycuların yoxdur. Oysun. Oturun çınarın altında, oynayın da özü üçün. Gələ həkim çağırasan. Aa, sizin xəbəriniz yoxdur. Mən kənddə adam qalmayıb ki, onu udmayım. Doğrudan. Bəli. Sən ucaya belə deyim, çox getdin. Sən deməkisən ki, xala, mən qılmanın ətdə udaram. Uda bilərsən qılmı. Aa. Mən? Hə? Mən nərd adı çəkdim ki, mən nərd oynaya bilirəm, Ayşirin? Görmürsən, deyək, atdadan bağlı. Mən nərddən başım çıxır. Mən idman növlərindən xoşum gəlir. Amma nərddən mən başım çıxmır, oynayam bilər. Boks oynayırsan? Yox, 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 boksdan da xoşum gəlmir. Yox, adamın bir yanları ağlayır, burnunuz adı ağlayır. Yox, yox, yox. Mən ki, bülün sansıdır. Bu, olimpiyadada yatda Şirin, bu, uzun bir taxtağı götürdüm. Ay, sən. Qaçdın, qaçdın, gəldin, qoydun belə, taxtağın üstündən fırlanıb, döşəyin üstünə düşürsən, ölləm olsun. Hə, bir odur, bir odur. Bir deyə də o bir nəfər belə yumru kasa kimi şeydir, sürüşdürür, qabaqdan da biri silə-silə gedir. Bak, ölləm olsun, sən elə kim oturub baxaram. Bu Şirin özü uzun illər yüngül atletika ilə məşğul olur. Hala ki, işləm hala, mən heç vaxt yüngül atletika ilə məşğul olmaram. Giz-giz danışma. Nə olub ki, yüngül atletika? Yüngül atletika nə olub ki, mən özüm məşğul olmuşam da üzgüçülüklə. Nə pisdir ki, mən bir də uğursuzluğum onda idi ki, cəmaatla düzlənirdim üzməyə, Nastat, Nimaniya, Mars bir dənə pış gelirdiler. Mən gedirdim əynimi dəyişməyə. Mən qaydana kimi görürdüm bunlar üzüm şudana qaydırlar. Paltarla kimi deyirdim. Dənə qayırım, ətsabala kimiydim. Seni bizə mənə göstərəcəklər. Yeri gedə, ətsabala. Hala yaxşı, hala ağzıcar olmalı, özüm oynayaram. Oyna deyə, mənim başım çıxmır, mənə qatmıyım. Silahımı da. Mənim boşa qatmıyım. Mənim başım yadım çıxmır. Ay can. Nədən oynuyuruq? Ürəyin nədən istəyir? Ay can. Qılman qorxan oğlan deyil. Mən bu söhbətə qatmıyım ha. Özünüz bilərsiniz. Özüm bilərsən. Odur, siz də baxın. Görəydim, kim oynayır. İki yüzlə. Üzürsəm xanım. Bəlkə bu özü... Bəlkə bu, mən oynamamışam. İki yüzlə. Nə demişəm, o da olacaq. Sən neyin, nədən ala? Keçin. Bax, durdun ala. Dur. Bəlkə sən qıl... Məni heç kim elə vaxtaca udmayın. Ola ki, yəni. İnteresin adamsan, he? İnteresin adamsan.
Ayıb da. Bu şey oynamırsan oynama be. Gören olar diğer şarvallarını çaldı da ayıb da lan. Ne var? Neyim? O kadar seyir eser yap. O kadar seyir kanım kanadı. Ben seninle bir maçında yol gelmeyeceğim. Ben piyada geçtim. Ne lazım idi bu? Oğlu bala. Oğlu bala. Sen laf böyle deyin dayı. Benim ağzımı açma ya. Kışın soğuldu, yay dül. Cehenneme git. Şey dül. Ne lazım idi bu? Ben bir yabır olacağım. Benim adım sanım bala. Sen adın sanın yok.